təqdim edin. Məmmədovan Zahidoğlu. Bax, siz Nizami rayonu icra hakimiyyəti tərəfindən yerinizin söküldüyünü iddia edirsiniz. Ümumiyyətlə, bu necə baş verdi və niyə sökdülər yerinizi? Qardaş, biz 23 ildir burada 3 ailə çörək qazanır, dolanır. Gəldilər ki, burada abadlaşdırma işi aparılır. Şəxsən Bakı şəhəri icra hakimiyyətinin özü gəlmişdi. Biz ona şikayətimizi bildirdik. Bəs burada biz 3 ailə burada çörək qazanır. Biz nə tapılacaqdır bizim yerimiz? Dediniz, hər bir yerlə təmin olunacaqdır. Həqiqətən də elə oldu, yerlə təmin elədilər eləməyinə, bizi qəbul elədilər icra hakimiyyətində. Adı yadımdan çıxdı, Qədir müəllim idi deyəsən, Qadir deyə Qədir müəllim idi. Yerlə təmin elədilər, apardılar, qoydular, orada bir bina var onların məhəllələrinə. Orada təzədən bina cəmaatı şikayət edirlər ki, burada qoyulmayacaq da sizin qarajınız fəaliyyət göstərsin. Nə iş görürdü o qarajda? Biz orada usta işi görürdük. Elə bir ki, bir orada bir şəhid ailəsidir, bir əlildir, Qarabağ əlildir, bir də mənəm. 3 nəfər işləyirdik orada. Nə edirdi? Bax, sizin, məsələn, onlar nəyə görə qoymurlar ki, orada siz işləyirsiniz? Deyirlər, bizim orada uşaqlarımız şüvə oynayırlar həyətdə, biz özümüz yayda otururuq orada, ona görə də sizə orada icazə vermeyecek. Gedib icraya deyəsən, şikayət ərizəsi yazmışlar, nə eləmişlər. Biz də getdik təzədən icraya öz narazılığımızı bildik ki, bina sakinləri icazə vermirlər biz orada işləməmizə. Xahiş edib bizə təzədən bir yer, bir özümüz təyin eləyin, bir yer verin, biz 3 ayla orada dolanırız. Biz düz bir ayda icraya gedirik, gəlirik, gedirik, gəlirik. Heç kim bizim şikayətimizə baxan yoxdur. İcra hakimiyyətinin ümumi kimdən görüşdünüz? Tariyyə müəllimi qəbuluna düşə bilmirdik. Sağ olsun, biz də orada bəyək dedim, o Qadir müəllim idi, ya Qədir müəllim idi, Qadir müəllim idi deyəsən. Biz də yaxşı qarşıladı, yeri o təyin elətdirdi, göstəriş verdi, bizə yer verdilər. İndi gedirdik, heç kimi tapa bilmirik orada. Deyirik, gedirik, deyirik, orada tariyyə müəllim orada yoxdur. Biz bir ayda elə bir ki, 3 ailə, hər ailədə də 6-7 nəfər adam İnsan dolanır orada. 22 nəfər elə bir ki, insan oradan çörək dolanır, yeyirdi. İndi demək olar ki, bir ayda elə biz ancaq marketlərdən gevnisiyyə ərzaq götürüb, paradaq götürüb ailəni dolandırırıq. Biz xahiş eləyərdik ki, icra hakimiyyətindən, Tariyyəli müəllimdən köməkli göstərərdi bizə bir, haradansa özləri bildiyi yerdən bizə bir yer təşkil eləyərdilər, biz qarajımızı qoyub fəaliyyətimizi başlayardıq. Bizim mərhumətli prezidentimiz deyir ki, bütün milləti işlə təmin eləmək lazımdır. İşlə təmin eləmək əvəzinə özünüz təsəvvür edin, 22 nəfər oradan çörək yeyir. 3 ailə oradan dolanır. Biri şəhid ailəsidir, biri Qarabağ əlidir, biri də mənəm. Xahiş eləyərdim Tariyyəli müəllimdən ki, bizə bir köməkli eləyərdim. Vədiklər yer? Qardaş, bizə təyin edirlər yer. Burada icra hakimiyyətinin özü buranı təyin edibdir, özü gətirdib, qoydurubdur bura. Amma bu binanın sakinləri yəni icazə vermir, şikayət edirlər ki, bizim burada uşaqlarımız oynayır, özümüz düşürük, hətta gəzirik. Ona görə də sizə burada imkan verməyəcəyik. Şikayət ərizəsi yazırlar. Elə biz də qalmışıq belə. Bir ay belə avarə qalmışıq. Yox, elə deyirlər, bir neçə nəfər yazıb da. Bir nəfər yazmır. Bir neçə nəfər yazıb. Biz də qalmışıq belə avara, işsiz, gücsüz. Bir aydır elə işsiz, gücsüzük. Əsas nə gətirirlər? Əsas nə gətirirlər? Əsas gətirirlər ki, burada olmaz. Bizim uşaqlarımız burada düşüb oynayır, özümüz düşürük həyətdə, burada oluruq, ona görə də olmaz. Hə, bir də səs-küyə görə. Səs-küyə görə deyir, olmaz. Burada nə səs-küyə olan şey də deyir, burası deyir, uşaqlarımız düşüb burada oynayır. Burada olmaz deyir. İndi sizin avadanlıqlarınız buradadır mı? Hə, qarajda içəridə bağlıdır. Gətirmişsiniz, burayı yığmışsınız. Hə, burayı yığmışıq, elə bir ayda burada qalıb. İndi bax bir şey soruşum, ümumiyyətlə sizə alternativ yerlər təklif olunsa, bu putkanı götürüb oraya aparmaq olar mı? Bəli, biz də onu istəyirik ki, özləri bir yer təyin eləsinlər, aparaq qoyaq orada, biz fəaliyyətimizi orada görək. Bu putkanı icra hakimiyyət özü gətirib də? Hə, özü yəni göstərişimi verib, gətirib, qoydurub bura. Siz özünüz almışsınız, yoxsa onlar? Yox, özümüz almışıq. Hə, özünüz almışsan onlar. Putka elə oradakı eləmiş ki, putkanı gətirmişik burada. Hə, eynən putkanı. Eynən putkanı gətirmişik bura. Planın elə bir ki, sənəti var idi. Yerində. Hə, yerində sənəti var idi. Amma burada yoxdur. Burada da yoxdur, yox. Həm də sənədlə təmin eləsinlər ki, bu putka bura qoyulmaz. Hə, də yəni birinci növbədə yerlə təmin eləsinlər, sonra sənəd işində köməkli eləsinlər, imkan varsa da.